Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Baş Dövlət Yol Polis İdarəsi koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə tətbiq edilən xüsusi karantin rejiminin pozulması ilə əlaqədar görülən işlərlə bağlı məlumat verib. İdarədən verilən məlumatda 10 aprel 2020-ci il tarixindən 11 aprel 2020-ci il tarixədək Respublikanın avtomobil yollarında nəqliyyat vasitələri ilə hərəkətdə olan 1909 nəfərin Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edildiyi bildirilib. Xatırladaq ki, ümumilikdə 1 aprel 2020-ci il tarixindən bugünədək Respublikanın o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə 13.227 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb olunub. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərposta işsiz şəxslərə 190 manat bir dəfəli ödəmənin verilməsinə başlanılıb. Bu barədə şirkətin açıqlamasında bildirilir. Açıqlamada həmçinin qeyd edilən vətəndaşlar haqqında məlumatların Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təqdim olunan siyahiyə əsasən Azərpost.az portalında yerləşdirildiyi bildirilib. Saytda bir dəfəli ödəmələri post şöbələrinə köçürülən vətəndaşların məlumatları yer alıb. Məlumatlar isə mütəmadi olaraq yenilənir. Portalın əsas səhifəsindəki müvafiq bölmədə şəxsiyyət vəsiqəsinin seriyasını və ya PIN kodu daxil etməklə məlumat almaq mümkündür. Qeyd edək ki, vətəndaşların müraciət edərkən qeyd etdikləri telefon nömrəsinə bir dəfəli ödəmə barədə SMS göndərilir. Yalnız bu mesajı aldıqdan sonra işsiz şəxslər evdən çıxmaq üçün müvafiq qaydada icazə alaraq, SMS-də Azərpost qeyd edilibsə, istənilən post şöbəsinə şəxsiyyət vəsiqəsi ilə müraciət edib vəsaitlərini ala bilər. Sokar Türkiye'nin baş direktoru Zaur Qəhrəmanov Anadolu Agentliyinə verdiği açıklamasında sosial şəbəkələrdə bəzi qrupların Sokarla bağlı mənfi rəylər formalaşdırmağa çalışdıqlarını bildirib. Zaur Qəhrəmanov Palmali Qrup adlı şirkətin bəzi tərəfdarlarının Sokara qarşı mənfi rəy formalaşdırmaq cəhdinin olduğunu, amma bu şirkətin sahibinin Sokarla heç bir əlaqəsinin şərikliyinin olmadığını qeyd etdi. Zaur Qəhrəmanov Palmali şirkəti ilə Londonda məhkəmədə olmuşuq. Bizim onlara borcumuz yoxdur, onların bizə borcu var. Buna baxmayaraq belə bir fikir formalaşdırmaq istəyirdilər, deyə Zaur Qəhrəmanov əlavə edib. Sokar Türkiyə rəhbəri Azərbaycan şirkəti olaraq Türkiyədəki investisiyalara eyni formada davam edəcəklərini vurğulayıb. Sonda Zaur Qəhrəmanov sosial şəbəkələrdə dolaşan bəzi iddialarda əksinin vurğulanmasına baxmayaraq, əslində borcu ödəmədiyinə görə Sokarın Palmali şirkətini məhkəməyə verdiyini və təzminat tələb etdiyini də qeyd edib. Bugündən başlayaraq Türkiyənin 30 şəhərində koronavirusla əlaqədar komendant saatı tətbiq olunub. Qərar elan olunandan dərhal sonra vətəndaşlar ərzaq tədarükü görmək üçün mağazalara axışıb. Gecə saatları olmasına baxmayaraq vətəndaşlar bağlı mağazaların açılmasına təkid edərək icazəsiz alış-veriş edib. Bu da kütləvi davalara səbəb olub. Qeyd edək ki, Türkiyədə koronavirus səbəbindən dünyasını dəyişənlərin sayı 1000 nəfər ötüb. İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Kiyanus Cahanpur İranda 19 fevraldan indiyədək 70.029 nəfərin koronavirusa yoluxduğunu bildirib. Kiyanus Cahanpur ötən sutqa ərzində daha 1837 nəfərin bu virusa yoluxduğunu da qeyd edib. Nazirlik rəsmisi ötən 24 saat ərzində daha 125 nəfərin virusdan həyatını itirdiyini və beləliklə İranda bu virusdan ölənlərin sayının 4.357 nəfərə yüksəldiyini vurğulayıb. Kiyanus Cahanpur indiyədək 41.947 nəfərin sağalaraq evlərinə buraxıldığını, 3.987 nəfərin isə vəziyyətin ağır qiymətləndirildiyini deyib.
Xatırladaq ki, İranda indiyədə koronavirus diaqnozu ilə əlaqədar 251 mindən çox test aparılıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.